Taksi sürücülərinə qarşı soyğunçuluq edən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şirvan Regional Qrupundan verilən məlumata görə, Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində iki taksi sürücüsünə qarşı soyğunçuluq etməkdə şübhəli bilinən Salyan rayon sakinləri Elvin Vəliyev saxlanılıb. Dindirilmə zamanı sonuncu törətdiyi əməlləri etiraf edib. Araşdırmalar zamanı məlum olub ki, Elvin Vəliyev sərin işin qismində əyləşdirilərdi, taksilərdə sürücülərdən tanışına zəng etmək adı ilə mobil telefonlar istəyib. Zərər çəkmişlərin telefonlarını aldıqdan sonra isə adı çəkilən şəxs avtomobillərdən düşüb və qaçaq uzaqlaşıb. Faktla bağlı Şirvan şəhər polis söbəsinin istintaq bölməsində cinayət işi saxlanılan şəxs barəsində şəhər məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Polis əməkdaşları Elvin Vəliyevin digər analoji cinayətlərdə iştirakının da istisna etmir. Əgər onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə, həmçinin Şirvan şəhər polis söbəsinə məlumat vermələri xahiş olunur. Elven Kudratov Aydın Yaversatə bu gün informasiya proqramı üçün